Salam aleykum. Hardayam, hökməli, qob yolunam. Bir dənə Nikola ilə yaxın. Bir dənə təzə ev çıxıb. 2 mərtəbə kimi istifadə edirsən. 1 mərtəbə kimi. Qiyməti çox yaxşı qiymətdir. Bax, aboylara baxın. Eşə açıq aboylar qırılır. Evin içərisində gələn adam ürək açsın. Həm kredit verilir, həm də nəqd verilir. Baxın, geniş zalıdır. Otaqların ölçüsü çox yaxşıdır, həqiqətən də. Qapılardır, yaxşı qapılar qoyulub. Ölçülər çox yaxşıdır. Qiymətinə görə dəyər də qiyməti var. Baxın, burada da bir dənə mətbəxtidir. Pəncərələr hamısı öz həyətinə baxır. Ev 12 qat kürsüdədir. Demək olar ki, 2 mərtəbədir. Buradan da gəldi. Burada da hamısı sansörlüdür. Aksesuarlar qoyulub. Tam təmirli evdir. Buradan da gəldi. Bir dənə burada yataq otağımızdır. Ölçüləri normaldır. Qiymətini deyirəm. Qiyməti 47.500 manata. 7500 nə verərlər etsən. Yəni, burada da bir dənə qəşəy yataq otağımızdır. 40.000 versin, qalan aylığa da vermək olar. Kreditdən də nağda verə bilərsən, necə sənə xoşdur, nəçə deyil. Alaqa saxlayın, yolunu qoyalım, tez bazar. İndi həyəti də çəkəcəmsə, baxın, yəni həyəti də çox genişdir. Evin altı qarajdır. Yəni, şöyə bir altdan baxaq. O həyəti qəşəng, geniş. Həyəti var. Bu həyəti də genişdir. 12 daş kürsüdədir. 6 podvaldır. Həm də ki, otaq kimi, həm də qarajdır. Qarajın qapısına qədər var. Bir də 6 dənə tanış olaq. Otaq kimi istifadə eləmək olur. O birisi otaqları. Qiyməti yaxşıdır. Yəni, bir üçün nələ qoyduğu xərci istəyir. Yəni, manalit betondur yuxarısı. Baxın, 2-ci mərtəbəyə qalxan. Bu 6 da splaşına betondur. Buradan da gəldin, yəni burada da ayaq olusu da var, plus otaqları da var, gəlində inşallah baxarsınız. Ayaqa saxlayın, yolunu qoyaqın qiymətinə görə dəyər qiymətdir. Baxın. Sağ olun.